Salam dostlar, bugünkü videoda sizə müxtəlif tipli Amerika vizaları haqqında məlumat vermək istəyirəm. İki tip vizalar var, müvəqqəti vizalar və immigrant vizaları. Gəlin ilk öncə müvəqqəti vizalar haqqında danışaq. Müvəqqəti vizalar Amerikaya müəyyən vaxt ərzində Amerikada qalıb, sonra geri həmin öz ölkənizə qayıtmanız üçün verilən vizadır. Yəni ki, məsələn, oxumaq üçün gəlirsiniz, səyahət üçün gəlirsiniz, biznes üçün gəlirsiniz və ya hər hansı bir iş üçün gəlirsiniz. İş görüşməsi üçün gəlirsiniz. Yəni, hər hansı bir müəyyən vaxt ərzində sizə verilən vizalar müvəqqəti vizalardır. Müvəqqəti vizanın bir çox növləri var. TN vizası, L1 vizası, I2, I1 və ya B1, B2 vizası, yəni turist vizası, həmçinin H1B, H2B vizaları kimi müvəqqəti vizalar var. Gəlin indi immigrasiya vizalarına deyək, hansı ki bizim Green Card kimi tanıdığımız immigrasiya vizası. İmmigrasiya vizalarının bir çox növləri var, yəni temporary viza, müvəqqəti vizada olduğu kimi immigrasiya vizasında bir çox növləri var, hansı ki bunların ən məşhuru family based immigration vizadır. Hansı ki evliliklə alınan vizadır, yəni Amerikaya gəlirsiniz və ya Amerika xaricində ailə, yəni fərdlərinin hər hansı biri Amerika vətəndaşıdır və digəri, məsələn, deyə Azərbaycan vətəndaşıdır və ailə qururlar və sonra gəlib Amerikaya green kartını alırlar. Yəni, bu müəyyən vaxt ərzində bu barədə ətraflı video çəkəcəm və buna family based visa deyirlər. İkinci ən məşhur olanlardan employment based immigration visa, hansı ki bu iri şirkətlər, Amerikada olan iri şirkətlərin sizi işə götürməsi ilə alınan vizadır. Yəni, bu biraz çətindir, belə deyim. Çünki iri şirkətlərin sizi işə götürməsi üçün elə tələblər var ki, həmin tələblərə uyğun Amerikada işçi tapması çətin olsun. Yəni ki, belə deyək də, əsas böyük şirkətdə bilirsiniz ki, IT şirkətlərdə hal-hazırda, yəni başqa dünyada elə bir böyük şirkətlər tanımıram demək olar. Ya hər hansı bir şirkət ola bilər, ümumiyyətlə, yəni IT sahəsində deyirəm və sizin elə bir bacarığınız var ki, yəni həm yaxşı bacarırsınız, həm daha kreativ ideyalarınız var və şirkət sizi, məsələn, deyək, Amazondur, Google'dur, Facebook'dur, Instagram'dur, hər hansı bir böyük Apple'dır, sizi şirkət işə götürür və şirkət sizi işə götürdükdə yəni, sizin üçün viza alır, yəni Green Card'a başvurmanız üçün viza verir, L1 vizası. Bu viza ilə siz Green Card ala bilirsiniz, yəni immigrasiya vizası sayılır bu. Bunun üçün şirkət immigrasiya təşkilatına, yəni Amerikanın immigrasiya təşkilatına sübut eləməlidir ki, həqiqətən sizin kimi işçiyə Amerikada ehtiyac var, həmin şirkətdə ehtiyac var və sizə viza verir. Yəni bu o qədər çətin deyil, amma yenə deyirəm, böyük bir şirkət sizə işə götürməlidir və sizi tanımalıdır, yəni siz o şirkətə başvurmalısınız və sizə işə götürdükdən sonra bu vizanı ala bilirsiniz. Yoxsa, yəni Rusiya kimi ya da ki başqa ölkələr kimi, Avropa kimi deyil. Vasitəçi şirkət olsun orası da, desin ki, gedin Amerikaya sizə iş tapacağım. Belə deyil. Yəni, şirkətə başvurursan, məsələn, deyək, Google-a, Google səni işə götürürsə, sənin üçün viza da verir. Yəni, bu proses belədir, yəni. Sonraki investor-based immigration vizadır, hansı ki Amerikada böyük yatırım edirsiniz. Mən bildiyim qədər bu minimum məbləğ yarım milyon dollardır, yəni 500 bin dollardır, amma mən bildiyim qədər minimumdur, yəni bundan da çox ola bilər. Sadəcə bu pulu siz sadəcə 5 illik səhv eləmirəmsə yardım məqsədi ilə dövlətə verirsiniz. 5 ildən sonra sizə qaytarılacaq o pul, amma yəni onu itirirsiniz. Başqa bir 500 milyonunuz, başqa bir pulunuz varsa, siz həmin pulunuzu investor edirsiniz. Yəni, 500 milyonu gözdən çıxardırsınız, başqa bir pulunuz, yəni, lap olsun, 10 mininiz olsun, o pulu siz investor üçün istifadə edirsiniz. Sonrakı ən məşhur yollardan biri də refüzi deyirlər, hansı ki, Amerikada gəlib sığınacaq istəyirsiniz. Yəni, sığınacaq demək, turist vizasından gəlirsiniz Amerikaya və ya hər hansı bir viza ilə gəlirsiniz, Amerikada qalırsınız. Və statusunuzu dəyişməlisiniz, çünki sizə verilən vizanın müddəti 6 ay və ya 1 il müddəti normaldır, o olur və o vizanın müddətini artırmalısınız ki, sizin statusunuz burada legal olsun. Bunun üçün də siz müraciət edirsiniz, ya yəni bir neçə yolu var, bunu deyirəm, ya yəni deyirsiniz ki, mənim hakimiyyətlə bağlı problemim var, bu da hansı ki, ən çox yayılmış yollardan biridir, yəni dünya əhalisi arasında. Deyir ki, yəni, mənim dövlətdə problemim var, dövlət mənə həbs eləyir və ya söz azadlığımı ala bilmir və ya hər hansı bir cinsi azlıqlıqlar belə deyək, bu yoldan istifadə edib burada qala bilər, mənim ölkəmdə mənə
mənə pis baxırlar və ya belə bu yolla qala bilər. Və ya hər hansı kiçik başqa yollar var ki, bu yollarla siz Amerikada green card ala bilirsiniz, qalıb müraciət edirsiniz. Təbii ki, bu proses məhkəmə prosesi olur, siz bunlara inandırırsınız və alırsınız. Və ən çox da, yəni Azərbaycanda green card deyəndə ən çox ağlınıza gələn də loteriyadır. Əslində loteriya 50 min adama verilir. Yəni çox adam elə bilir ki, loteriya ən rahatı yox, yəni ən məşhurudur. Əslində deyil. Çünki əgər siz evlənib Amerikaya gələcəksinizsə, bunun üçün limit yoxdur. 50 min deyə 55 min də loteriya. Yəni əgər siz loteriya ilə gəlirsinizsə, yəni bunu nəzərə alın ki, dünya üzərində 50 min ya 55 min adama ancaq green card verilə bilər. Bundan artıq heç kimə green card verilməyəcək. Bu da o deməkdir ki, yəni siz məsələn başqa yolla gəlsəniz daha şanssız çoxdur. Amma yenə də green card-a loteriyadır, başvurursunuz, başvurub gələ bilirsiniz. Azərbaycan üçün qısaca məlumat verim, viza alma prosesi necədir? İlk öncə deyim ki, yəni müvəqqəti vizalar Azərbaycanda verilir, hansı ki 3 aylıq, 6 aylıq, 1 illik verilən vizalar Azərbaycanda verilir. Buna tələbə vizası, səyahət vizası, yəni digər ilk öncə saydığımız müvəqqəti vizalar Azərbaycanda verilir. Bunun üçün sadəcə application var. Application doldurursunuz, online doldurursunuz və 160, səhv eləməmizə 160 manatdır. Bu məbləği hesaba ödəyirsiniz, səfirliyin hesabına və Amerikanın Azərbaycandakı səfirliyinin hesabına ödəyirsiniz. Bunun linkini qoyacam, səfirliyin rəsmi saytını qoyacam videonun aşağı açıqlama bölümündə, oradan girib bir baxa bilərsiniz. Və siz səfirliyin saytında görüş götürürsünüz özünüzə. Həmin görüşdən sizə təyin olunan gündə gedirsiniz və intervyu olur. Yəni üzbəüz görüşmə olur və sizə soruşurlar, suallar verəcəklər təbii ki, nə üçün gəlirsiniz, turist kimi gəlirsinizsə, deyəcəksiniz, turist kimi gəlirəm ya da ki, hər hansı bir oxumaq üçün gəlirəm, gəlirsinizsə, təbii ki, əvvəldən tapdığınız məktəbin arayışını I-20 forması aparıb göstərirsiniz, kurs üçün gəlirsinizsə onu göstərirsiniz. Sübut edirsiniz ki, siz həqiqətən bu səbəbə görə gəlirsiniz Amerikaya. Təbii ki, sizə viza verilməyə də bilər, çünki orada elə bir şey yoxdur ki, viza verilməlidir deyə. Bu da sizin ya sizin əvvəlki başvurularınızdan və ya konsulu inandırmağınızdan asılıdır. İnandırmaq deyəndə, yəni yalan danışmaq, hamı yalan danışmır təbii ki. Amma yalan danışanlar da var. Yəni bu normal haldır. Sadəcə bu sizdən asılı bir şeydir. Sadəcə yəni siz sübut eləməlisiniz ki, Amerikaya gəlib bir müddətdən sonra geri qayıdacaqsınız. Bu hansı ki, bu proses viza müddəti içində olacaq. Yəni 1 il verilirsə 1 il, 4 il verilirsə 4 illik müvəqqəti vizalara 4 illik, yəni tələbə vizası da aiddir. Əslində 4 il deyil, hər il yenilənir. Bu yəni konsuldan görüşürsünüz, üzbəüz görüşürsünüz, sübut edirsiniz, vizanızı alıb gəlirsiniz Amerikaya və ya almırsınız, yenidən müraciət edə bilirsiniz. Yəni ikinci müraciət, üçüncü müraciət açıqdır, yəni özləri də deyir ki, yenidən müraciət edə bilərsiniz. O ki, qaldı immiqrasiya vizası. İmmiqrasiya vizası Azərbaycanda verilmir. Azərbaycana yaxın, ən yaxın ölkələrdən biri Gürcüstandır, Türkiyədir. Bu ikisində siz müraciət edə bilərsiniz. İmmiqrasiya vizalarına Azərbaycandan green card vizası, yəni Divi Lottery, loteriya vizası aiddir. Bu da bunun üçün də çalışın, ingilis dilini öyrənin. Bu prosesdə özləri sizin üçün gün təyin edirlər. Günü dəyişə bilirsiniz, yəni yadıma düşmüşkən deyim. Yəni həmin gün sizin işiniz varsa müddət dəyişə bilərsiniz görüş gününü. Keçək immiqrasiya vizasına. İmmiqrasiya vizasını Azərbaycanda yox, Azərbaycana ən yaxın ölkə olan Gürcüstan və Türkiyədə ala bilərsiniz, Ankara'da və Tiflisdə. Yəni bu vizanı özünüz təyin eləmirsiniz. Bunlar təyin edir, yəni Amerikanın Gürcüstandakı və ya Türkiyədəki səfirliyi təyin edir. Bu da hansı ki, loteriya proqramının ardıcıllığına uyğun olaraq sizə gün təyin edirlər və həmin gün siz viza intervyusuna gedirsiniz. Bu arada gününüzü dəyişə bilərsiniz, həmin gün vaxtınız yoxdur və ya hər hansı bir probleminiz varsa gününüzü dəyişib başqa günü keçirə bilərsiniz. Amma ilk dəfə olaraq günü özləri təyin edirlər. Yenə də deyirəm, case nömrəsindən asılı olaraq ardıcılığa görə sizə gün təyin edirlər. Həmin gün sizə əvvəlcədən istənilmiş sənədləri götürərək özünüzdən gedirsiniz və göstərirsiniz nə üçün gedirsiniz Amerikaya. Təbii ki, green card-la gedirsinizsə məlum məsələdir. Sadəcə nə edəcəksiniz, nə qədər pulunuz var, özünüz orada iş tapana kimi saxlaya biləcəyiniz məbləğ varmı bank hesabınızda,
sağlamlığınız yeri yerindədirmi və digər soruşulan suallara cavab verdikdən sonra vizanızı alıb gedirsiniz Amerikaya. Bu arada immigrasiya vizasının məbləği 330 dollardır. Müvəqqəti vizanın qiyməti isə 160 dollardır. Yəni bunlar müxtəlif məbləğlərdir. Yəni green card qalibləri 330 dollar pul ödəyəcəklər. Hər adam başına aiddir bu məbləğ. Çalışacağım növbəti videoda sizə intervyular haqqında çəkim videonu. Hansı ki, mən özüm intervyu haqqında çəkmişəm sizə videonu, amma evliliklə bağlı olan bir video qarşıma çıxdı. Bunu sizə tərcümə edib göstərmək istəyirəm. Əgər alınsa bunu eləyəcəm. Sualınız varsa rəylər bölümündə yazıb soruşa bilərsiniz. Mümkün qədər cavablayacağım. Çox sağ olun, təşəkkürlər.